Salam, hər vaxtınız xeyir dəyərli tamaşaçılar, hər birinizi xoş gördük. Sizin səhhət verilişinin dəyişim adlı xüsusi buraxılışı ilə efirdəyik. Bu proqram sizin həyatınızı asanlaşdıracaq, yaşam keyfiyyətinizi yüksəldəcək tövsiyələri ilə bugün də sizinləyik. Mən aparıcı, mən özüməm Ülkər Musayeva, NLP Master, yaşam koçu və psixologam. Bugünkü dəyərli ekspertimizi sizə təqdim etmək istəyirəm. NLP Master Trainer, Psixolog, Master Coach, Usi Reiki Master Teacher, Emosional Azadlıq Texnikası Ustası, Neuroassosiativ Transformasiya Metodikasının qurucusu Babək Bayramovdur. Xoş gördük Babək bəy sizi. Xoş gördük Ülkər xanım, dəyərli kollegam. Sizi burada görüşmək yenə xoşdur. Bugün burada qismət oldu. Bütün xalqımızı, tamaşaçılarımızı salamlayıram. Hər kəsə rifah dolu, xoşbəxtlik dolu və sağlam bir həyat arzulayıram. Çox sağ olun Babək bəy. Bugün dəyişim çətinliyindən danışmaq istəyirik. İstərdik ki, siz dəyərli məlumatlarınızla, yəni tamaşaçılarımızı maarifləndirəsiniz. Babək bəy, hər kəs həyatını dəyişmək istəyir. Yəni, bu hər kəsin arzusudur, həyatında bir sıra dəyişikliklər etsinlər. Lakin hər kəsə bu asan gəlmir. Yəni, insanların qorxudan səbəblər var. Ya, təbii ki, bugün dəyişim insanlara qaf dağına qalxmaq qədər çətin gələ bilər. Çünki insanlar cəhd eləyirlər, bir şeylər eləmək istəyirlər, dəyişdirmək istəyirlər. Ancaq nə olur? Alınmır. Niyə? Müqavimətlə üzləşirlər. Dəyişim təbii ki, müqavimət yarada bilir. Çünki vərdiş elədiyimiz reallıq, vərdiş elədiyimiz həyat, vərdiş elədiyimiz mühitlər, vərdiş elədiyimiz iş, vərdiş elədiyimiz yaşam tərzimiz var. Bu vərdiş elədiyimiz yaşam tərzi içərisində yaşayan insan artıq davranışların və həyatın dəyişmək istəyəndə köhnə həyat başlayır ona müqavimət göstərməyə. Adicə evə gedəndə ayaqqabını həmişə soyunduğun yerdə yox, başqa yerdə soyunanda evdə müqavimət gələcək ki, burada niyə soyunursan? Dəyişim hər zaman müqavimətlə üzləşməli olan bir prosesdir. Ümumiyyətlə, götürəndə Einsteinin çox gözəl bir sözü var. Deyir, əgər bir fikir ortaya çıxdığı zaman, ilk dəfə səsləndiyi zaman axmaq bir fikir kimi görsənmirsə, orada yaradıcılıq yoxdur. Yeni yaradıcılıq, dəyişim, bütün bunların hamısı mütləq müqavimət tələb eləyə bilir. Çünki ortaya hər zaman vərdiş olunmuş reallıqdan fərqli bir reallıq atırsan. Bütün teoriyalar həmişə ortaya çıxdığı zaman böyük qırğınlara, nə bilim, müzakirələrə səbəb ola bilir. Bütün bunların hamısı həyatın ayrı-ayrı sahələrində, istər məişət səviyyəsindən tutmuş akademik səviyyə kimi baxsaq, hər yerdə dəyişimə müqavimətlə qarşılaşdığını görmüş olarıq. Bu da nədir? Bizim inanclarımızdır, vərdiş elədiyimiz həyatdır. Hər gün eyni şeyləri düşünürük, ona görə eyni həyatı yaşayırıq. Konkret düşüncə qəlibləri formalaşır, konkret duyğu qəlibləri formalaşır. Duyğu qəlibləri, düşüncə qəlibləri hər zaman yeni şeylər yaratdığı zamanda köhnəyə əsasən yaranır. İki dənə kritik məsələyə diqqət eləməliyik. Biri yaddaşdır, biri xəyaldır. Yaddaş bizim keçmiş xatirələrimizdir, xəyal isə bundan sonra yaradacağımız bir şeylərdir. Biz yaddaşla keçmişdə olanları bilirik, xəyallansa gələcəkdə olanları yaradırıq. Gələcəyi təxmin eləməyin deyən yaxşı yolu onu yaratmaqdan keçir. Amma nəyə əsasən? Öyrəndiyimiz, vərdiş elədiyimiz davranış qəlibləri, düşüncə qəlibləri, prinsiplər, inanclar daxilində hərəkət eləyirik. Nəticə itibarilə insanlarda bu dəyişim yarada bilir, ancaq bu fəlakət bir məsələ deyil. Çünki beyin texnikaları ilə dəyişimi asanlaşdırmaq mümkündür və qarşımıza hədəflər qoymağımız, onları dəyərlərimizlə şərtləndirməyimiz, özümüzü hərəkətə keçirməyimiz, hansı ki motivasiya problemi burada ortaya çıxa bilir. Eyni zamanda ona qarşı davamlı olaraq irəliləməyimiz. Dəyişimin birinci addımı qərar verməkdir, ikinci addımı özünü hərəkətə keçirtməkdir, ondan sonraki addımı isə sürət yığmaqdır. Artıq bir şey dəyişdirmirsənsə, irəliləmə sürətini də artırmağın lazımdır. Bunların hər birisində fərqli-fərqli bacarıqlara ehtiyac var. Babək bəy, bəs maraqlıdır. İnsanlar bəzən nə edəcəklərini bilmirlər. Yəni, necə davranacaqlarını, nə hərəkət edəcəklərini bilmirlər. Qərarsız qalırlar. Yəni, bunun səbəbi nədir? Əslində, bilirsiniz, problem harada çıxır? Ya görəcəyin çox iş olanda, hədəfin çox olanda, hədəfin ümumiyyətlə olmayanda, bir də yanlış hədəflər qoyanda insanda problemlər çıxa bilir, həyatda problemlər çıxa bilir. Yəni, ilk növbədə götürdükdə
insan bir şeye qərar verməlidir. Əgər qərar verməyə çətinlik çəkirsə, qərar verəcəyinə qərar verməlidir. Çünki sıxıntı hiss edirsənsə, bu o deməkdir ki, o an üçün sənin hədəfin yoxdur. Yəni, bu an üçün görəcəyin bir iş yoxdur. Məsələn, insanlarda bəzi ara sıra hallarda həmin boşluq duyğusu gəlir. Bəzən bunları yaşlanma ilə, orta yaş sindromu ilə, bəziləri isə cəmanə ilə əlaqələndirirlər. Heç bir yerlə qətiyyən əlaqəsi yoxdur. Bütün proseslər insanın içərisində, daxili təmsilində gedən süzgəçlərin nəticəsidir. Yəni, bura diqqət eləməyimiz lazımdır. Yəni, təmbəlliklə də əlaqəsi yoxdur o zaman? O zaman, baxın, təmbəlliklə qərarsızlıq bir-biri ilə bağlı məsələlər ola bilir. Qərarsızlıq nədən ibarətdir? Belə mi eləyim, belə mi eləyim? Görəm, bu şəkildə mi eləyim, bu cür mi irəliyim, yox, bu cür eləyim? Bəlkə bir hökumət işi tapım işləyim, yox. Bəlkə yaxınlardan bir borc alım, ya kredit götürüm, biznesə mi başlayayım? Vəbşə, bundansa imkanlı bir insanla ailə qurum, bəlkə həyatımı bu şəkildə qurtarım. İnsanlar müxtəlif yollar axtarırlar. Bunların hamısını da çarəyə gedən yollar kimi görə bilirlər. Sadəcə kritik nöqtə burada nədən ibarətdir? İnsan onun nəyi xoşbəxt eləyəcəyinə qərar verməlidir. Çünki sizin nəyi xoşbəxt eləyəcəyini sizdən başqası bilə bilməz. Nə istəyirsən? Bir holding mi istəyirsən? Şirkət mi qurmaq istəyirsən? Gözəl bir ailə mi? Yaxşı bir sevgi mi? Gözəl münasibətlər mi? Yoxsa yaxşı tərbiyə olunmuş övladlar mı? Nələr istəyirsən? Buna qərar verəcəksən. Qərar verməyin üçün gəl nə istədiyini biləsən. Nə heç bilmirəm ki, nə istəyim? Bəzən bu suallar da çıxır ki, mən nə istəyim? Yaxşı, uşaqlıqdan bəri, ümumiyyətlə, nə olsa xoşbəxt olarsan. Bir bunu düşün. Nə olsa xoşbəxt olarsan, nə olsa xoşbəxt olarsan. İnsan özünü çox gözəl bir məkanda görə bilir və ya gözəl bir istirahət məkanında görə bilir. Bu şəxsi həyatla bağlıdır. Bəs iş həyatında, iş həyatım necə olsa xoşbəxt ola bilərəm. Onu da zehnində canlandıra bilir. Bunu xəyalla biz qururuq. Xəyalla qurduqdan sonra bu arzudur, hələ hədəf deyil. Onu hədəfə çevirməyimiz lazımdır. Arzu ilə hədəfin fərqi ondadır ki, arzu ölçülə bilmir, hədəf ölçülə bilir. Onu ölçülə bilən hala gətirir, hədəfin sərhədləri qoyulur. Çünki qərar verəcəyimiz hədəf optimal ölçüdə olmalıdır. Həddindən artıq kiçik şeyə qərar versən, durğunluq yaranır. Bu nədir kəlimi buluyum şəklində? Beyin onu hatırlayan bir zaman soruya. Həddindən artıq çox böyük bir şeyə qərar versən də güvənsizlik yaranır. Hesab eləyə bilərsən ki, resursların o hədəfi gerçəkləşdirməyə kifayət eləmir. Hədəf məsələsində ölçüləri dəqiq qoymağımız lazımdır. Eyni zamanda prosesə girməyimiz. Burada hərəkətə geçmə məsələsində çətinlik yarana bilir. Çətinliyi də yaradan şey nədir? Prosesin çətinliyi. Çünki insan olduğu yerdən razıdır mı? Xeyr. Müəyyən narazılıqlar var. Əgər insan deyirsə ki, mən bunları da eləsəm daha yaxşı olar. Bu deməkdir ki, olduğu yerdən tam razı deyil. Yaxşı, olduğu yerdə o zaman deyirik ki, ağrı var. Bəs hədəfdə nə var? Hədəfi canlandırırıq, cana gəlirik, gözümüz işıldayır. Deyirik ki, hədəfdə də həz var. Bəs o zaman orada həz varsa, ağrı varsa, bildiyimiz kimi teoretik olaraq insan ağrıdan həzzə doğru hərəkət edir. Bəs o zaman sənin hərəkətini çətinləşdirən şey nədir? Proses. Prosesdə ağrı var. Birdən prosesin içərisinə girərəm, sağın solun yığışdıra bilmərəm, tənqidlərdən üzbəyüz qala bilərəm, düçar ola bilərəm, öhdəsindən gələ bilmərəm, bacarıqlarım yetməz, əlaqələrim yetməz, resurs çatışmamazlıqları olar və bunu düşündüyü zaman insanda nə baş verir? Artıq prosesə böyük ağrılar bağlayır. Artıq insan da ən yaxşını seçə. Olduğun vəziyyətdə də ağrı var, prosesdə də ağrı var. Prosesdəki ağrı nə deyək ki, B, olduğun vəziyyətdəki ağrıya deyək ki, A. Əgər B böyükdür, A-dırsa insan A-nı seçər. Yəni, olduğu yerdə qalar. Bu çox önəmlidir. Burada o zaman bizim görəcəyimiz iş nədən ibarətdir? Neyiz o assosiativ transformasiya metodikasının təməli bundan ibarət ki, olduğun vəziyyətdəki ağrını daha da gücləndirmək, prosesdəki ağrını zəiflətmək, hədəfdəki həzzi gücləndirmək, prosesin içərisinə də həzz qatmaq. Çünki hədəfə köklənməlisən, prosesdən həzz almalısan. Nobel alan alimlərin hamısı oturub, o hazırlıqlara apardıqları zaman və yaxud da ki, araşdırmalara, elmi tədqiqatlara vaxt özlərini həsr edədikləri zaman oradan sıxıntıları hiss eləsəydilər, onlar Nobel ala bilməzdilər. Onlar onu ehtirasla işləyirdilər, həvəslə işləyirdilər. Sevərək işləyirdilər, prosesdən zövq alırdılar. Məsələn, mən evdə oturanda canım sıxılır. İstəyirəm bir şeylərlə məşğul olum, evdə də başlayıram işləməyə. Çünki o mənə zövq verirsə, insan zövq verdiyi işlə məşğul olmağa
rahatdır. Mən belə düşünürəm. O nöqteyi nəzərdən tənbəllik nədən ibarətdir? Yəni tənbəllik görəcəyin işə müəyyən ağrılar bağlamaqdır əslində. Yəni durum gedim falan işi görüm, amma yol gözümə durur, iş gözümə durur. Orada hava gözümə durur, günəş gözümə durur, tərləmə gözümə durur. Maşın tapacaq, tapılmayacaq o gözümə durur və s. kimi məsələlər ola bilər. Ya o işi görməyə gedən vaxt gözümə durur deyə düşünürsün. Vaxt insanın gözünə durmur əslində. Yəni biz insan istirahətə gedir. İstirahətə gedəndə deyirsən istirahətə gedir. Ara getdi. Bodruma getdi, Antalya getdi, Nabrana getdi. Nə olur? Orada gedir evdə oteldə mi yatır? Yeyil. Orada normal iş günündən daha çox hərəkət eləyir. Üzür, voleybol oynayır, shoppinga çıxır, velosiped sürür, gəzməyə gedir, diskoda itirdiyi enerjinin həftəlik enerjisinə bəlkə bərabərdir. Ancaq insan onu yorğunluq kimi qəbul eləmir, çünki anlam başqadır. Bunun adı istirahətdir. Yəni, məsələ nədir? İstirahət eləməyi asanlaşdırıb, işləməyi çətinləşdirib. Tərsini də eləmək mümkündür əslində. Bəzi insanlar hətta istirahətə ağrılar bağlayıb, işə isə həz bağlaya bilər. İstirahət fikirləşəndə canı sıxılır. Belə insanlar həqiqətən də var. Yəni, getdim filan yerə, nə obranazı. Mənim istirahətim odur ki, bir 10 dəqiqə uzanım divanda, ayaqlarımı uzadım, bəs eləyir. Bu da fərqli bir logikadır, fərqli bir yanaşmadır. Buna görə hər kəsin öz dünyası var və dünyaya baxış prizmalarında oradakı anlamları, kateqoriyaları otuzdurmaq, prosesləri asanlaşdırmaq, böyük şəkili görmək və detala da hakim olmaq. Çünki ustalıq da detaldadır. Onu da gərək bacarasan. İnsan zehninin dərinliklərini yerib, incəliklərlə onlarda dəyişikliklər eləməyi bacararsansa dəyişim gedir. Şuurlu şəkildə dəyişim olmaz. Dəyişim şuuraltı gedən bir prosesdir. Şuuraltının proqramları əsasında hərəkət edirik. Dünyanın arasına gediriksə gedək. Dünya və məntiqi bərabər şəkildə effektiv olaraq proqramlamasaq, insan həyatda bütöv, tam dolğun, doyumlu bir həyat yaşaya bilməz. Əziz tamaşaçılar, sizi narahat edən bütün növ psixoloji sıxıntılardan yaşam keyfiyyətinizi yüksəltmək istəyirsinizsə, Babək Bayramovun seanslarına qatıla bilərsiniz. Onu qeyd etmək istəyirəm ki, qısa bir zamanda kiçik bir fobiyadan qurtulmaq üçün 15 dəqiqə, bir negatif hadisənin silinməsi 5 dəqiqə, imtihan həyəcanı 20 dəqiqə kimi qısa bir müddət ala bilər. Onu da qeyd etmək istəyirəm ki, onlayn təlimlər və seanslar mövcuddur. Ünvanları qeyd etmək istəyirəm. İçəri şəhər, Böyük Qala 22, telefonlarda, şəhər telefonlarından 012-409-25-82. Mobil telefonlardan isə 055-342-30-43. Buyurub, seanslara yazıla bilərsiniz. Babək bəy, maraqlıdır. Dəyişim üçün hansı prinsiplər var? Dəyişimin prinsiplərindən birincisi odur ki, dəyişim labüddür. Ən birincisi isə istəsən də dəyişəcəksən, istəməsən də dəyişəcəksən. Dəyişim bizim xarakterimizdir. Heç bir dəyişimi aparmayan insana bax, 5 il əvvəlki kimi düşünmür, heç 3 il əvvəlki kimi düşünmür, heç 1 il əvvəlki kimi də düşünmür. Yəni, həyat onsuz da səni dəyişdirir. Amma bir var ki, dəyişimi axışa buraxasan, həyat istədiyi kimi səni dəyişdirə. Bir də var ki, sən dəyişimə qərar verəsən, sistematik şəkildə sənin arzuladığın şəkildə dəyişimə gedəsən. Bunun üçün arzulanan nəticə çox önəmlidir. İkinci bir prinsipimizi götürdük ki, bir insan bir şey eləyə bilirsə, bunu hər kəs eləyə bilər. Məsəl üçün, fiziki qüsuru olan bir çox şəxslər olublar ki, çox böyük uğurlar əldə eləyə biliblər. Yəni, bunların içərisində dünya miqyasında alimlər də mövcuddur, yaxudakı eyni zamanda bəstəkarlar da Beethovenin qulaqları eşitmirdi. Yəni, ancaq çox böyük dünyana, qızıl sanlaməsində düşən əsərlər meydana gətirdi. Yəni, belə baxdıqda. Dəyişim gedən bir proses, içəridə gedən bir prosesdir. Yəni, bir kəndçi qızı 18 yaşında bütün Fransanı ortaya qaldırıb, yüzillik müharibənin aqibətini ortaya qoyan Janna Darkın güclü inanc sistemləri mövcud idisə, bunu bu eləyə bilirdisə, heç bir hərbi biliyi olmadan, yəni siyasi biliyi olmayan sadə bir kəndçi qızı bunu yarada bilirdisə, bunu hər kəs eləyə bilər. Sadəcə insanlar öz potensiallarına kifayət qədər güvənmirlər. Uğurun sirrəsində görünməyənə inanmaqdır. Bunun mükafatı isə inandığını görməkdir.
inandığını görməkdir. Görünməyənə inandıqdan sonra inandığını görə bilərsən. Və dəyişim üçün bir çox bacarıqları, zihni düşüncə proseslərinə, fiziki davranış qəliblərinə ehtiyac var. Yeni bacarıqlara ehtiyacımız var. Bunu da insan öyrənə bilir. Çünki insanın ən böyük bacarığı öyrənmə bacarığıdır. Bütün bacarıqlarımızı biz öyrənmə bacarığı əsasında öyrənə bilirik. Yəni, dəyişim prinsiplərindən elə növbətçisi də budur. İnsan ona lazım olan bütün resurslara malikdir və yaxud da ki, onları yarada bilər. İnsanlar bəzən resursları sağda, solda, orada, burada axtarırlar. Siz dəyişimi ya resursları kənarda axtarmaqınızdan deyil, o içinizdədir. Onunla bağlantını qurmaq lazımdır. Özgüvən haradadır? İçimizdədir. Xoşbəxtlik haradadır? İçimizdədir. Sevinc içimizdədir, kədər içimizdədir, sevgi içimizdədir. Bizi gücləndirən də, zəiflədən də nələr varsa içimizdədir. Diqqət haradadırsa enerji ora axır. Dəyişim prinsiplərindən biri də budur. Yardasa, uğur qazanmaq üçün bu prinsip bizə deyir ki, köklənməyiniz lazımdır. Bugün bir şey, sabah başqa şey, bugün tamam fərqli bir şey düşünürüksə, o zaman o gerçəkləşə bilməz. Hədəflərin sıxlığı, baxın, hədəfləri qovuşmağın effekti onun düşünmə sıxlığına bağlıdır. Bu da başqa bir prinsipimizdir. Yəni, nə qədər çox düşünsək, bir o qədər yəni, hədəfimizə daha tez nail ola bilərik. Yəni. Bəli, böyük hədəfləri gerçəkləşdirən şəxslər, üçün o hədəflər onların gecəsi və gündüzü olublar ki, onu gerçəkləşdirə biliblər. Onlara zamanından daha çox resurslarını sərf eləyə biliblər ki, onu gerçəkləşdirə biliblər. Və bir prinsipimizi də mən burada vurğulayım ki, seçmədiyimiz görünməz hala gəlir. Davranışlarımızı seçirik, dəyərlərimizi seçirik, insanları seçirik, kimlərlə əlaqə quracağımızı, kimlərlə ünsiyyətə girəcəyimizi, eyni zamanda nə yiyəcəyimizi, nə içəcəyimizi, nə geyinəcəyimizi seçirik. Seçmədiyimiz görünməz hala gəlir. Seçmə, məsələn, üçün, hamilə qadınların gözlərini daha çox hamilə qadınlar görsənir. Digərlərinin daha çox silməyə meyilli olarlar. Çünki seçim bunu göstərir. Abraham Maslow nə deyib? Əlində çəkiş tutmuşsansa gözünü hər şey mismar kimi görsənəcək deyir. Bir maşın almaq istəyirsən, o maşından gözünə daha çox görsənməyə başlayır. Çünki əslində insan nəyi görər? Görmək istədiyin görər. Eşitmək istədiyin eşidər, bir də anlamaq istədiyin anlayar. Anlamaq istədiyin anlayar. Bunlar ən önəmli prinsiplərdir və dəyişim prinsipləri əslində çoxdur. Saymaqla bitəcək bir məsələlər deyil. Ən qüvvətlilərin burada sadaladığını düşünürəm. Bunun üçün düşünürəm ki, sizin təlimlərinizə müraciət edə bilərlər. Bəli. Yəni, insanlarımız, tamaşaçılarımız buradan bizi dinləyir, izləyir. Bəs sual vermək istəyirdim Babək bəy sizə. Sizin təlimləri bitirən insanlar öyrəndikləri dəyişim texnikalarını tətbiq etməkdə çətinlik çəkirlərmi? Yəni, bunlar üçün çətinlik olurmu, yoxsa yox? Əslində, heyrətlənən gözləri çox görmüşəm mən öz təlimlərimdə. İnsanlar biz bunu bu qədər də olduğunu bilməzdik. Bilirdik ki, bu təlimin neuroassosiativ transformasiya və yaxud da ki, neurolinguistik proqramlaşdırma təlimləri bu qədər effekt verəcəyim bilirdik, amma bu qədər daha çox effekt verəcəyim, dəyişimin bu qədər asan da olacağını bilə bilmirdi. İnsanlar bir neçə dəqiqə ərzində hiss elədiklərini dəyişdirirlər. Bu isə sizə dəyişim gücü qazandırır. Çünki nəsə həyatda eləmək istəyirsinizsə, bir şeyləri hiss eləməyiniz lazımdır. İngilis dilini öyrənmək istəyirsinizsə, qarşınıza qoyursunuzsə, əgər sıxıntı hiss eləyirsinizsə, siz onu öyrənməkdə çətinlik çəkəcəksiniz. Sizdə həvəs, xoş, güvən duyğusu varsa, siz onu daha rahat öyrənə biləcəksiniz. Hiss elədiklərini dəyişdirdikdən sonra davranışlarınızı dəyişdirə bilirsiniz. Və məsələ bunun üzərindədir. Və ikinci, iki şeyi bilməyimiz lazım. Bir, nələri dəyişdirəcəyimizi, iki, onları necə dəyişdirəcəyimizi. Nə təlimlərdə insanlar dəyişim texnikalarını öyrənirlər, çünki bunları öyrənmək çox asandır. Həm də problem, məsələ burasındadır ki, bu təlimlər çox maraqlıdır. İnsanda bir çox şeyləri öyrətməkdən çox oyatma xarakteri daşıyır və onlara bir strategiyalar veririk. Mənanı dəyişdirmə strategiyaları, qorxuları silmə, negativ xatirələri təmizləmə, yenidən çərçivələmə, bütün parçalarla işləmə, özünü tanıma, duyğularının fərqində olma, bədən dili, göz siqnalları, eyni zamanda bədənin verdiyi effektlərin ölçülməsi, ahəng qurma başqalarının dünyasına girmə bacarıqları, yasdan çıxmadan tutmuş,
bir çox texnikalar, hətta bəzi çox psixoloji allergiyalarında bir neçə dəqiqə ərzində ortadan qaldırılması belə mümkündür. Və bunu insanlar dəqiqə ərzində yaşayanda çox təəccüblənirlər. Yəni biz illərlə döymədiyimiz qapı, getmədiyimiz mütəxəssis qalmayıb. Bunun bu qədər sürətlə həll olunacağını bilə bilmirdik. Bəzən olur ki, bir fobiyadan ötürü bir il gedib gəlirlər, yəni fayda əldə edə bilmirlər. Ancaq görəndə ki, 15 dəqiqənin içində bunları həll eləmək mümkündür, orada daha effektiv gəlir. Və hətta tələbələrimizin özü gəlib mənə həvəslə danışırlar ki, filan kəs bir iş partnyorumuz vardı, ondan belə bir şey elədim, bu cür nəticə aldım, o da təəccübləndi. Ev, ailə üzvlərimizdən, dostlarımızdan biz bunu tətbiq elədik və belə bir nəticələr aldıq şəklində reaksiyalar verə bilirlər. Çünki bu texnikalar çox bəsitdir, ancaq onları anlamaq biraz vaxt apara bilir. Anlamaq da ki, təlim prosesinin içərisində həm maraqla, həvəslə, əyləncəli bir şəkildə öyrənmə prosesi gedir. Eyni zamanda onlarla biz danımız, bütün məzunlarımızla dost oluruq və ondan sonra da əlaqələr, xəbərləşirik və bir şəkildə bir növ sosial networking yaradırıq. O cümlədən də digər qrup üzvləri də bir-birlərindən əlaqədə ola bilirlər. Nəsas bizi birləşdirən bir dəyişim var. Prinsip var. Bu da ümumi bir dəyərdir. Dəyişim və inkişafdır. Biz neuroassosiativ transformasiya deyir ki, dəyişim tez, effektiv və qalıcı ola bilir. Bir kəlmə. Və bunu da tam olaraq hər kəs şahidi ola bilər, bunu yaşaya bilər. İstər zənginlik zihniyyətində, daha çox qazanmada, sıxıntıları ortadan qaldırmada, öyrənməni asanlaşdırmada, münasibətləri yaxşılaşdırmada, başqalarının hərəkətlərini anlamada, uşaqları tərbiyə eləmədə, hər sahədə, siyasətdən tutmuş ticarətə qədər tətbiq eləmək mümkündür. Təşəkkür edirəm Babək bəy, sizə gəldiniz, dəyərli məlumatlarınızla, yəni tamaşaçılarımızı marifləndirdiniz. Mən təşəkkür edirəm. Yəni düşünürəm ki, bu maraqlı söhbətdən sonra hər kəs bir balaca da olsa dəyişmək niyyətində olacaqdır. Son sözünüz zəhmət olmasa. Bilirsiniz, bir də bir məsələni də mən vurğulamaq istəyirəm ki, bəzən insanlar dəyişimə qərar verməkdə çətinlik çəkirlər. Birdən havayı yerə özümü oda közə vurmaram, nəticə olmaz və yaxud da ki, zəhmət çəkərəm, pul itirərəm, istədiyim nəticəni əldə eləmək olmaz. Bunun kimi məsələlər hamısı dəyişimi əngəlləyir. Əslində, bir şey deyim ki, ən böyük risk-riskə girməməkdir. Yəni, bugün dünyanı dəyişdirmək istəyirsiniz ki, riski sevəcəksiniz, ancaq riskləri də idarə eləyəcəksiniz. Təşəkkür edirəm. Təşəkkür edirəm Babək bəy sizə. Əziz tamaşaçılar, bugünkü ekspertim Babək Bayramov idi. Master trener, NLP master trener. Çox sağ olun bizi izlədiyiniz üçün. Əziz tamaşaçılar, sağ olun, sağlıqla qalın. Bizi izləməyi unutmayın.